gözəldir. Məktəbdə A hərfin lövhəyə yazan, indi əlifbadan şeir düzəldir. Bütün dərs şəklimi önümə qoyurdum. Bu uşaq dəlidir çoxu deyirdi. Mən sənin haqqında şeir oxuyurdum. Müəllim dərsi oxu deyirdi. Dərsdə də əlimə qələm alırdım. İndi də əlimə qələm alıram. Sən varkən dərsimdən geri qalırdım. Sən yoxsan hər şeydən geri qalıram. Həvəslə ədəbiyyat dərsini izləyən, ədəblə həyatın dərsini izləyir. Bir vaxtı tənəffüs zəngi gözləyən, böyüyüb telefon zəngi gözləyir. Tənəffüs zəngini vuran uşağam. Hər şeyi ürəyimə vurmuşam indi. Qapıda növbətçi duran uşağam. Qapında növbətçi durmuşam indi. Əlifbə yazaraq ovcuvu sıxıb, məktəbdə nömrəmi əzbərləmişdin. Nömrən də telefonun yadından çıxıb. Son dəfə son.